Şimali Kip Türk Respublikasının prezidenti Ersin Tatar Azərbaycanda rəsmi səfərdadır. Bu onun ölkəmizə ilk səfəridir. Ersin Tatar oktyobrun 16-sındakı Bakıda müxtəlif tədbirlərdə iştirak edəcək. Ersin Tatarın Azərbaycan səfəri kifayət qədər vacib və diqqətçəkəndir. Səfərin Azərbaycanın keçirdiyi uğurlu lokal antiterror tədbirlərindən qısa zaman sonra baş tutması hesab edirəm, ilk diqqətçəkən məqamdır. Belə ki, 44 günlük ikinci Qarabağ müharibəsi və ordumuzun keçirdiyi lokal antiterror tədbirləri Dağlıq Qarabağ münaqişəsini bitirdi. Qarabağ münaqişəsi 30 ilə yaxın bir müddət idi ki, Azərbaycanın bir çox siyasi məsələdə əl qolunu bağlayırdı. Bunlardan biri də şübhəsiz Şimali Çeçen Respublikasının müstəqilliyinin tanınmasıdır. Türkiyə bu respublikanın müstəqilliyinin tanınması üçün Azərbaycana dəfələrlə müraciət etsə də, rəsmi Bakı-Qarabağ münaqişəsi səbəbiylə bu istəyi icra edə bilmirdi. Bu gün isə Şimali Kip Türk Respublikasının müstəqilliyinin tanınması yolunda heç bir maneə yoxdur. Azərbaycan da öz növbəsində bu gün bu respublikanın müstəqilliyini tanımaqda maraqlıdır. Təsadüfi deyil ki, bir müddət öncə Azərbaycan prezidenti İlham Əliyev Bakıda keçirilən Türk dövlətləri təşkilatının toplantısında Şimali Kip Türk Respublikasının bayrağının Azərbaycanda keçiriləcək tədbirlərdə dalğalanacağını elan etdi. Azərbaycanın Şimali Kip Türk Respublikası'nın müstəqilliyini tanıması prinsip etibarıyla beynəlxalq hüquqa zidd deyil. Məsələ ondadır ki, bu respublika separatçı bir respublika deyil. Əksinə, onun müstəqilliyi xalqların öz müqəddəratını təyin etmə hüququ ilə uzlaşır. Faktiki olaraq Kip adasının türk xalqı Yunanlar tərəfindən etnik təmizləməyə məruz qaldıqları üçün Şimali Kip Türk Respublikasını elan etdi. Azərbaycan dövlətlərinin ərazi bütövlüyünə hörmət edir, ancaq xalqların öz müqəddərətini təyin etməsinin də əleyhinə deyil. Bu mənada bu respublikanın müstəqilliyinin tanınması yolunda heç bir problem yoxdur. Tatarın oktyobrun 16-də Bakıda müxtəlif tədbirlərdə iştirak etməsi də bu istiqamətdə Bakı ilə mühüm danışıqların getdiyini göstərir. İndiki mərhələdə birinci strateji hədəf istiqamətində mühüm işlər görülüb və 80% müsbət nəticələnə bilər. Azərbaycanın Şimali Kip Türk Respublikasının müstəqilliyini tanıması həm də başqa iki strateji hədəfin gerçəkləşməsi üçün mühüm amildir. Yəni domino effekti yarada bilər.